Azərbaycan Hərbi Hava Qüvvələrinin komandanı Ramiz Tahirov iyunun 21-dən iyulun 2-sinə dək Azərbaycan, Türkiyə, Pakistan, Bangladeş hərbiçilərinin iştirakı ilə Anadolu Qartalı təlimlərinin keçiriləcəyini açıqlayıb. Real TV-nin Türkiyə bürosu xəbər verir ki, Hərbi Hava Qüvvələri komandanı açıqlamasında bildirib ki, Anadolu Qartalı hərbi təlimlərinə Azərbaycan 2 Su-25 və 2 MiG-29 təyyarəsi ilə qatılacaq. Bizdə qazanılan təcrübə, döyüş təcrübəsi elbette ki bu təlimlerde de tətbiq olunacak. Yani biz kardeş ülkenin Türkiye'nin bu təcrübəni bölüştürmeye hazır. Həmçində burada Qatar iştirak edir. Birinci dəfə təlimin öz senaryosu var. Ama döyüş təcrübə, real döyüş təcrübəsi biraz fərqlənir ve onun xüsusiyyətləri anlamaq lazımdır. Ve bu işte de yani bizim Türkiye'nin bir yerdə faaliyetimiz olacak. Bizim hərbi hava güvvetlerinin bir yerdə xüsusi təyinatlı qüvvələr burada iştirak edib və birinci yer tutmuşlar yarışda. Bizim ekipajların, bizim şəxsiyyətin hazırlığı yüksək səviyyədədir və bunu qiymətləndirmə, yəni biz tərəfindən verilmir. Mən komutan kimi, yəni ya da rəhbəriyyəti kimi Türk tərəfinə başqa iştirakçı ölkələrdən birgə əməliyyatları aparanda hər bir ölkəyə qiymət verilir və həmişə yüksək qiymət almış.